Tatarca bilirsin mi? Tatarca bilirsin mi? Ya bilmem. Ha, ben Tatarca ibet söylersem indi. Ha, ben Tatar müthişti bilirim ha. Sen bütün dilleri bilirsin. Ne tarihini, ne tarihini. Mesela bizim diller, oğlum abdestinizi neyse manata satırsınız. Tatar dediğinde, oğlum abdestinizi neyse sumuğa satarsınız. Ha, mesela sen güzel kız onlardan matur kızdı. Matur yok ha, yani o matur. Matur kız. Ha. Mesela sen mesel üçün deyirəm yani güzel kız, zaman indi oğlan yaxınlaşır, güzel kız onlar sizinle tanış olmaq. Ama tata dedin güzel kız, mümkün mi sizinle bilen tanışır qa? Bunlar yaxşır yani her şey. Ha, kırgındır bunlar. Bunlar o vaxt zamanlıqda lazım olub da bir zaman göre. Eşit eş. Ha, indi afsak kalalım o. Əsəbləşdiniz, söhbət istədiyiniz kimi olmayanda, əsəbləşəndə deyirsiniz, ay Əli, bu yaxında bir psixolog danışır, deyir ki, elə ki gördünüz əsəbləşirsiniz, götürün bir kloku, klokun içinə püflüyün, sizin əsəbiniz keçəcək. İndi oğul istəyirəm ki, əsəbləşəndə desin ki, mənə bir dənə klok gəl. Elə şey olur, bu nədir? Təsəvvür edin ki, bir... əslində elə deyil, mən o ciddiyyətinə gedim. Çilim ciddiyyətinə gedin. Yox, həqiqətən də əsəbləşəndə insan balaca dərinə nəfəs alsa düzəlir. Nəsə eləyir? Bəli. Balam. Mən sən maraqlıdır. Əsəbləşsin. Bir-birinə soraşır. Qulağı tutursan. Yox, bir-birinə soraşır. Elə deyirsən ki. Bir dəqə gözlə. Qaqa, mən orada bir pingifin klok verir qardaşım. Sən ol. Allah qıb, bax, sənin qanın arasında bu pingifin klok girir. Sən bax, burada məhk eləyəcək. Və yaxın olsun qalan, elə şey olur. Məncə kilonla alıb maşına qoymaq lazım. Pingifin kloklar. Bundan sonra hər ehtimal cibinizə, maşınınıza, plaşınızın cibinə bir pingifin klok qoyun. Ən çox bu tübü istədə olsun. Olsun. Əsəbləşdir. Əlvaşını çıxartıb, vurdum. Yox, qarşı tərəf də deyir, görəm, bu oradan nə çıxart. O da belə... Ona görə deyir ki, bura qoysun. Bura qoysun, bura qoysun, elə bizə silahsa çıxardım. Bura qoysun ki, elə bizim üçün... Yox, adam var ki, burada cibi yoxdur, paketi qoyub bura da. Əlvaş, deyir, nə deyir sənə? Elə bir entrini o şillən vurur. O, pingivin kloku da təzə olanda tələmələ bağızı açılmır ağır. Əli, təzə olan pingivi yox. Gələ geçim, dənə belə qəşə paket verəsən ki, tam onu doldura da, əsəbə bax da zərindir. Fuh, söyləyə, mən uçduq, qalxaram deyə mən. Özüm var, mən qalxaram deyə o paketlə. Çox bağməzə insandır, həqiqətən. Əli, yox, həqiqət, zarafasın, səndəki o əsəbə, yəni... Bizim bəzi, belə deyək də, inancılar var. İnancılar o, qədimdən süzüb gələnlərdir ki, məsələn, axşam vaxtı dırnaq tutmaq olmaz falandır. Son vaxtlarda, Əli qardaşımız düz deyir, Allah bütün ziyarətdə qəbul etsin, təkəbbü olmasın. Mən də yaxınlarda Kəbə evindədim, ziyarətə getmişdim. Allah qəbul etsin. Mən bilən, qardaş, yox, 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 yox. Hə, mən tək etmişdim. Məsələn, Allah arzusu olan nəsib etsin, ömrə ziyarətlə getmişdi. Dostumuz deyir, qaqa, getmişdi şeytana daş atmağa. Hə, deyirəm ki, o vacib həzdə olur da, yəni ömrə ziyarətində şeytana daş atmırlar, hə. Da bu, elə dedi, mənə görəm baş çıxma, dedim, hə, getdim şeytana daş atdım, bir də baxdım oradan, deyir ki, boy, fəqan, sən kimə daş atsın, hə? Hə, sən o, sən evi, hey, fəqan, sən nə gəlir bizə daş atsın, Afat deyir, bədələri xamdə deyir. Özə son dönəmlərdə bir dağda, daşda, harada bir dənə dağın divində, daşda bir deşik görürlərsə gedib girirlər ora. Ki, buranı ziyarət edirlik. Bu dostumuzun babası gedib girib. Girib belə murud qayadı, gedib girməlinin oduna. Aynənə sözünü öldürüb ki, ürəyə çıxıb kişinin orada. Gedib, oradan girib keçə bilməyib də, qalıb orada. Ürəyə çıxıb, güclə fövqədə alınsa da... Ay, çıxarılır ki, fövqədə alınsa, nə qalıb, güclə gəl çıxıb da, bir günə çıxardılar ki, orada. Kəsdilər, kəsmədilər. Bilmirəm, da çıxardılar orada. İndi bax, İraq olsun, o babası ölsəydi, nənə nəqara gedir. Oy, ərim getdi, girdi, daşın altına, daş onu öldü. Yəni, daşın altına niyə girirsən də? Burada deyirlər daş başına. Hə, bax, daş düşüb orada onun başına da. Orada olsa deyəcə, yəni, nə bir üçün. Qardaş, ibadət elə, dua elə, namaz qıl, ibadət elə. Allahdan elə istə də. Öz də bax, namazında qədəri var da. Ki, məsələn, biz hər namazın özünün rükəti var. Amma zikrin qədəri yoxdur. Bu cindir, şeytandır. Bir bu yaxında qarşıma bir dənə video çıxıb. Bir dənə baxın, görün. Belə cin çıxartmağı görmüşsünüz xaricdə. Bir dənə baxa. Bura!
Bax, mən çox gözəl. Mənim bax qarşıma yaxşı telefonda çıxmışdı bir dənə. Hə, son dönəmlərdə bir moddumu, yəni işi yoxdumu? Bu deyirlər ki, ay xala, biçərsən, gəsən ürgədirlər. Gəl bir dənə göyə cinza çıxarsan. Qabama biri çıxmışdı, oturub belə. Heç olmasa biraz o nitqi ola, görəsən peşəkardır bunun bazarı deyir ki, şeydir. Qoca kişi oturub qabağında göyə cin gəlir də bədəndən. Deyir, Aycin, Aycin, çıx bunun bədənindən, Aycin, niyə gəlib gəlirsən bunun bədənindən, utanmırsan, ədə də, öz ədə də ha, ədə də, sənin ləyəm yoxdur, gəlib gəlirsən bu kişiyə. Yox, elə danışır ki, göz cin oradan qalır, deyir ki, valla, ay sula bax, hala, bu lənfənin içində ürəyəm sıxılırdı, dedim, bir girim ya bu kişiyə, bir yer tapdım, bir girdim buna, deyir, gördüm ha. Sana burası bal deyir. Elə sual verir ki, deyir, Aycin, sənin ləyəm yoxdur, ədə də nəyə, ədə də nəyə gəlibsən, o kişi də öllü, belli. Ay, ay, qalın, qalın. Səbirini bas, səbirini bas, çıxacaq. Və basıram, ya çıxmır axı, bəyəkdən 2 saat səbirini basıram. Bu niyə çıxmır? Çıx, çıxacaqdır, çıxa. Aycın, çıx burdan, çıx. Ha, nə qarşısın, durur səndən cin danışsın. Bu yenə yaxşıdır, toxumur, yalancı, tapanca. Birini valla döyüb öldürdürlər ki, cini çıxardırır. Yox, bu deyək ki... Yadınıza gəlir belə bir hadisə olmuşdur. Bax, indi bu yenə tapanca, bir sən gəl, gülməlidir, yəni bu, nə bilim, inananlar olmaz. O tapanca inandırıcı eləmir də, hə? Bu üzdəkilər deyir ki, o, sən ləyəqin yoxdur, qanacaqsız. Niyə giribsən, haradan yol taxtın, girdin, hə, bura? O da nə bilim, bir tərək dördüm, girdim də. Ay, nə, ay xala, indi girib də, sən bunu çıxarda bilirsən, çıxart da, qurbanım. Çıxarda bilirsən, demə. O vaxtı gedirdik, bax, indi kəndə nənəm giləcədə, bu, gəlib yığışırdıq. Valla, nə bilim, bəlkə də bizdə elə olub, çox, çox gördə bilmirəm, var, yoxdur. Əmim, gecə saat 2-də, 3-də, indi biz 6-da 7-də oxurduq. Ay, ancaq cini belə tutduq, iğnəni belə soxduq, halı belə tutduq, nə bilim, cin atın belinə qır yapışdıq, belə çapdıq filan, bəşməkən tutduq. Cinlə o qədər danışır ki, gecə hamımız gəlib yatmışıq, hamı buz bağlıb yerində, uşaqlar. Hamı qorxur ki, ancaq cindən daha, yaxşı söhbətlə biz də sevinək, hamı qorxur. Gecə saat 3-də neçədir, bir də gördüm, işıqlar da sönüb, mən də zalda yatmışam. Gördüm, nəsə belə səs gəlir. Koşa bulayarsın. Dedim, hə, Yusufa bu cinlər danışırlar, axşam söhbət eləmişik. Gəlir ki, yəni birinci fərqanı götürək zaldan. Biraz keçir, ay, buz bağladım orada. Bir də. Qoya da şuna da soğuk etdim, hə. Dedim, ay, Allah, heç nə deyəmirəm. Bax, təmiz, özdə hiss eləm ki, tüküm belə olub, hə. Başım tüküm belə qalxıb, elə hiss eləmi, buz olmuşam. Ay, heç kimə çağıra bilmirəm, nəfəsim kəsilibdir. Biraz keçdi, bir də, qoya, yox. Oya, dedim, ay, qardaş, bir təyə zülümlə belə, dedim, yəqin danışırlar ki, birinci nənəsini götürək, ya da fərqanı birinci zaldan aparaq. Mənim beynimə elə gəlir. Sonra baxdım ki, hə, bu iki dənə pişib bir-birindən sporlaşır, ortalarına ət düşüb, pi. Bunlar bir-birindən sporlaşırlar da, hə? Amma qırdılar bir-birinin axırda pişib, pi də qaldı. Baba, Almaniyada elə ət vardı. İki dənə pişib, biri böyüdü, biri balaca. O birisi durdu ona baxdı, bu buna, o balaca onu götdü, getdi, indi bu böyük ona hörmətlədi, dedi. Bizdə elə bir insanların agresiyası pişə də keçib. Orada deyir, vay, soxaram, hara soxursan, nətə soxursan. Pişi elə bir deyir, soxaram, vay, bax, soxaram, hara soxursan, qırıldı patlıq, hə, burada. Ürəyimiz getdi, Allah sakin olsun. Orada da pişik var, da oraya da. Sən də necə o danışıq sənə elə bir cinin səsi kimi gəlir? Mənə elə gəldi, atacaq, elə bildim, axşam cinlərdən danışdı, dedim, mən Yusufa gəlir, məni mələdəcək, mənə aparım. Nə bilim, mən pişiklər danışıq. Azərbaycan mənim dilim, sonra sağda dilim, dilim.